Ötən gün saat 17 radələrində iki mülkü şəxs Gədəbəy rayonunun Ermənistanla sərhəd olan ərazisində miniyə düşüb. Məlumata görə rayon sakinləri 26 yaşlı Kamran Namazov və 27 yaşlı Səddam Nəsibov Malqara otararkən hadisə ilə üzləşib. Hər iki şəxs müxtəlif bədən xəsarətləri ilə dərhal Şəmkir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hadisə zamanı ağır yaralanan Kamran Namazovun sol ayağı dizdən aşağı amputasiya edilib. Səddam Nəsibov isə lazımi tibbi yardım göstəriləndən sonra evə müalicə təyin edilib. Faktla bağlı Gədəbəy rayon prokurorluğunda araşdırma aparılır. Mənim nəyim qaçdı, qalı qatıranda düşdüm. Düz onu gördüm, gerdəyəm geri. Biraz da geridim, qırağa çıxdım. İsti-isti. Hansı kəndin ərazisiydi? Bizim öz kəndin. Kəndinizin adı nədir? Sonal.